Bəxtiyar Vahabzadə Gülüstan poeması. Azərbaycanın birliyi və istiqlal uğrunda çarpışan Səttarxan, Şeyx Məhəmməd Xiyabani və Pişəvərinin əziz xatirəsinə. İpək yaylığı ilə o asta-asta silib eynəyini gözünə taxdı. Əyilib yavaşca masanın üstə bir möhrə baxdı, bir qola baxdı. Kağıza həvəslə o da qol atdı. Dodağı altından gülümsəyərək bir qələm əsirlik hicran yaratdı. Bir xalqı yarıya böldü qılınc tək. Öz sivri ucu ilə bu lələk qələm dəldi sinəsini Azərbaycanın. Başını qaldırdı. Ancaq dəmbədəm kəstilər səsini Azərbaycanın. O güldü kağıza qol çəkən zaman. Qıydı ürəklərin hicran səsinə. O güldü haqq üçün daim çarpışan bir xalqın tarixi faciəsinə. Əyləşib kənarda topsaqqal ağa. Hərdən mütərcimə suallar verir. Çevrilir gah sola, baxır gah sağa. Başını yellədib təsbeh çevirir. Qoyulan şərtlərə razıyıq deyə. Tərəflər qol çəkdi müahidəyə. Tərəflər kimidir? Hər ikisi yad. Yaddarmı edəcək bu xalqa imdad? Qoy qalxsın ayağa, ruhu tomrisin. Babəkin qılıncı parlasın yenə. Onlar bu şərtlərə sözünü desin. Zənciri kim vurdu şir biləyinə? Hanı bu ellərin mərd oğulları? Açın bərələri, açın yolları. Bəs hanı bu əsrin öz Koroğlusu? Qılınc Koroğlusu, söz Koroğlusu. Babaların şəni, şərəfi əlbət bizə əmanətdir, böyük əmanət. Yoxmu qanımızda xalqın qeyrəti, belə saxlayarlar bəs əmanəti? Qoy ildırım çaxsın, titrəsin cahan, ürəklər qəzəbdən coşsun, partlasın. Daim haqq yolunda qılınc qaldıran igid babaların yoru çatlasın. Qoy əysin başını vüqarlı dağlar. Matəmi başlandı böyük bir elin. Mərsiyə söyləsin axar bulaqlar. Ağlar çağırsın bu gün qız, gəlin. Tərəflər sakitdir, qəzəbli deyil. Məhv olan qoy olsun, onlara nə var? İmzalar atılır bir-bir, elə bil sevgi məktubuna qol çəkir onlar. Atıb imzasını hər kəs varağa. Əyləşir, sakitcə keçib yerinə, eynəkli cənabla təsbehli ağa qalxıb əl də verir biri-birinə. Onların birləşən bu əlləri ilə ayrılır ikiyə bir el, bir vətən. Axıdıb gözündən yaş gilə-gilə. Bu dəhşətli hala nə deyir vətən? Bir deyən olmadı, durun ağalar. Axı bu ölkənin öz sahibi var. Siz nə yazırsınız bayaqdan bəri? Bəs hanı bu yurdun öz sahibləri? Bəs hanı həqiqət? Bəs hanı qanun? Böyükdür bu yurdun
tarixi, yaşı. Bəs hanı köksünə sərhəd qoyduğun bir vahid ölkənin iki qardaşı? Görək bu hicrana, bu müsibətə onların sözü nə, qərəzi nədir? Bu xalq əzəl gündən düşüb zillətə, öz doğma yurdunda yoxsa kölədir? Necə ayırdınız dırnağı ətdən, ürəyi bədəndən, canı cəsəddən? Axı kim bu haqqı vermişdir sizə? Sizi kim çağırmış vətənimizə? Neçə vaxt səngərdə hey ulaşdılar, Gülüstan kəndində sövdalaşdılar, bir ölkə ikiyə ayrılsın deyə. Göy də bulutlamış deyirlər o gün, çölləri, düzləri buludlar sarmış. O göy gürültüsü Oğuz xaqanın ruhuymuş, hönkürüb fəryad qoparmış. Gülüstan kəndinin gül çiçəkləri bir günün içində soldu, saraldı. Gülüstan bağlandı o gündən bəri, bu kəndin adında bir ləkə qaldı. Bağrı köz-köz oldu yanıq Kərəmin. Tellər inirdədi, yandı, nə yandı? Aşığın sazında daha bir həzin, daha bir yanıqlı pərdə yarandı. Həmin gün ölkəni apardı sel, su, tutuldu çöhrəsi günün, ayın da. Qoca Nəbatinin eşqi, arzusu o gün batmadı mı arpa çayında? Ağlayıb dağlardan əsən küləklər bu məhşum xəbəri aləmə yaydı. Sanki dilə gəldi güllər, çiçəklər, bu işə qol qoyan qollar sınaydı. Arazın suları qəzəfli, daşqın, şirin nəğmələri ahdı, haraydı. Vətən quşa bənzər qanadlarının, biri bu taydısa, biri o taydı. Quş iki qanadla uçar, yüksələr. Mən necə yüksəlim tək qanadımla? Ürəklər bu dərddən tüğyana gələr. Axar gözümüzdən yaş damla-damla. Cənablar, bir anlıq düşündünüzmü verdiyiniz hökmün ağırlığını? Bu hökmün dəhşəti 50 mi, 100 mü? Biz necə götürək bu gözdağını? Başı kəsiləndə bu məğrur elin könül fəryadını hiss etdinizmi? Qoca Füzulinin, İdgid Babəkin etiraz səsini eşitdinizmi? Cənablar, bir damcı mürəkkəblə siz düşünün, nələrə qol çəkmisiniz? Bir damcı mürəkkəb bir vətəndaşı qanına bulayıb ikiyə böldü. Bir damcı mürəkkəb olub göz yaşı illərlə gözlərdən axdı, töküldü. Min ləkə vurdular şərəfimizə, verdik sahibimiz yenə ver dedi. Lap yaxşı eləyib doğrudan bizə. Biri baran dedi, biri xər dedi. Bizi həm yedilər, həm də mindilər. Amma arxamızca gileyləndilər. Hökmü gör nə qədər böyükmüş anın. Möhür də bastılar, varağa təkrar. Yox, varağın deyil Azərbaycanın köksünə dağ boyda dağ bastı onlar. İmzalı, möhürlü, ey cansız varaq. Nə qədər böyükmüş qüvvətin, gücün. Əsrlər boyunca vuruşduq ancaq sarsıda bilmədik hökmünü bir gün.
Ey kağız parçası, əvvəl heçkən yazılıb, qollanıb yoxdan var oldun. Böyük bir millətin başını kəsən, qolunu bağlayan hökmdar oldun. Bir eli ikiyə parçaladın sən. Özün kağız ikən paralanmadın. Köksünə yazılan qəlb atəşindən niyə alışmadın? Niyə yanmadın? Araz sərhəd oldu. Əsdi küləklər, sular yatağında qalxdı, köpürdü. Üstü dama-dama taxta dirəklər, çayın kənarında səhv çəkib durdu. Sular, sizdən təmiz dünyada nə var? Ləkədən xalidir axı qəlbiniz. Bağrınız alışıb niyə yanmadı? Bu çirkin əmələ qol qoyanda siz. Ey Araz, səpirsən göz yaşı sən də. Keçdikcə üstündən çölün, çəmənin. Səni arzulara sədd eləyəndə niyə qurumadı suların sənin? Dayanıb Arazın bu tayında mən can qardaş deyirəm, o da can deyir. Ey zaman, sorğuma cavab ver, nədən səsim yetən yerə əlim yetməyir? Qarışıb gözümdə, qarışıb aləm, dərd dərdi doğrayar, qəm qəmdən keçər. Arazın üstündən keçə bilmirəm, Araz dərdim olub, sinəmdən keçər. Taxta dirəkləri torpağa deyil, qoydular Füzuli divanı üstə. Yarıya bölündü 100-150 il, Gəraylı, Bayatı, Muğam, şikəstə. Dəmir çəpərləri, eşqim, diləyim, tarixim, ənənəm üstə qoydular. Yarıya bölündü canım, ürəyim, yarıya bölündü Arazda sular. Taxta dirəkləri qoydular, ax, ax, qəlbimin, ruhumun, dilimin üstə. Biz güldük, ağladıq, yenə də ancaq bir sazın, bir telin, bir simin üstə. Ürəkdən ürəyə körpü, bir dayan. Dərdimiz dinirsə bir sazın üstə. Şəhriyar yaralı misralarından körpü salmadı mı Arazın üstə? Bu taydan o taya axışdı sel tək, gözə görünməyən könül telləri. Bu selin önünü nə çay, nə dirək kəsə bilməmişdi 100 ildən bəri. Ağalar bilmədi, birdi bu torpaq, Təbriz də, Bakı da Azərbaycandı. Bir elin ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandı. Böl kağız üstündə, böl gecə gündüz. Torpağın üstünə dirəklər də düz. Gücünü, əzmini tök də meydana. Qoşundan, silahdan səs çəkər yana. Torpağı ikiyə bölərsən ancaq, çətindir bədəni candan ayırmaq. Ayırmaq kimsəyə gəlməsin asan. Bir xalqın bir olan dərdi sərini, o taydan bu taya Mustafa Payan oxuyur Vahidin qəzəllərini. Dolandı zəmanə, döndü qərinə, şairlər od tökdü yenə dilindən. Vurğunun o həsrət nəğmələrinə Şəhriyar səs verdi Təbriz elindən. Heydər baba, göylər qara dumandı, günlərimiz bir-birindən yamandı.
Bir-birinizdən ayrılmayın, amandır. Yaxşılığı əlimizdən aldılar. Yaxşı bizi yaman günə saldılar. Bir uçaydım bu çırpınan yelinən, qovuşsaydım dağdan aşan selinən, ağlaşaydım uzaq düşən elinən. Bir görəydim ayrılığı kim saldı? Ölkəmizdə kim qırıldı, kim qaldı?